27 dekabrda Tux kəndində 6 erməni terrorçunun növbəti dəfə terror törətməsi və Azərbaycanın antiterror əməliyyatı keçirməsi ilə bir daha Rus sülhməramlarının mövqeyi gündəmə gəlib. Axar Nöqtaz xəbər verir ki, başda Oleg Kuznetsov olmaqla bir çox Rusiyalı politolog bu hadisədən sonra Rus sülhməramlarının Qarabağdakı fəaliyyəti və ermənilərə qayğısını kəskin şəkildə tənqid edib. Tanınmış Rusiyalı politolog, jurnalist və ictimai xadim Maksim Şevçenko isə öz kanalından canlı yayımı zamanı Rus sülhməramlarının fəaliyyətinin 3-cü Qarabağ savaşına yol açdığını bildirib. Rusiyanın RBK telekanalı yeri gəlmişkən bu kanal Rusiya Prezident Administrasiyasına bağlıdır. Açıq-aşkar Araiki dırnaqarası keçmiş Dağlıq Qarabağ Respublikasının prezidenti adlandırır. Dövlət tərəfindən açıq şəkildə dəstəklənənlərə də daxil olmaqla Rusiyanın bir çox media qurumu Dağlıq Qarabağı dırnaqarası artsaq kimi qələmə verir. Bu, 10 noyabr bəyannaməsinə açıq-aşkar xəyanətdir. Putin Dağlıq Qarabağı açıq şəkildə Azərbaycan ərazisi saydığını bildirir, amma dövlət mediası fərqli təbliğat aparır. Maksim Şevçenko Rus sülhməramlarına Qarabağda heç bir ehtiyac olmadığını və onların fəaliyyətinin heç də sülhməramlı olmadığını da vurğulayıb. O deyib ki, Qarabağ Azərbaycanın suveren ərazisidir. Rusiyada bəziləri sanki orada növbəti bir xəstəlik yaratmaq və sonra onunla alver etmək istəyir. Bu yaxınlarda Rusiya Müdafiə Naziri Sergey Şoygu bildirib ki, Qarabağda hər biri 300 sülhməramlı üçün nəzərdə tutulmuş 32-yə yaxın şəhərcik salacaqlar. Bu isə toplamda 10 min nəfər deməkdir. 10 min nəfərlik sülhməramlı kontingent, bu rəqəm Qarabağda vuruşan erməni ordusunun az qala yarısı deməkdir. Kimə lazımdır bu qədər sülhməramlı? Deməli, həmin şəhərciklər dırnaqarası Dağlıq Qarabağ Respublikasının yeni dırnaqarası ordusunun hazırlanması üçün nəzərdə tutulub və bu ordu sonradan Azərbaycana qarşı vuruşacaq, deyə o bildirib. Maksim Şevçenko qeyd edib ki, ermənilər buna görə açıq şəkildə 3-cü Qarabağ savaşından danışırlar. Baxın, erməni politolog İskəndəryan mart-aprel aylarında 3-cü Qarabağ savaşının olacağını bildirib. Onlar Rus qalxanının arxasında gizlənərək, ordunu modernləşdirərək yeni qan tökülməsinə hazırlaşırlar. Bu ehtimal istisna deyil. Bəs bu Rusiyanın nəyinə lazımdır? Bu, bizə, ruslara qətiyyən lazım deyil. Bizə, Azərbaycanlılarla qarşılıqlı əməkdaşlıq və sülh lazımdır. Orada olan ermənilər və ya Azərbaycan vətəndaşlığını qəbul etməli, ya da çıxıb getməlidirlər başqa ölkəyə. Politolog Rusiyada, o cümlədən Rusiyalı silahlı qüvvələri daxilində erməni lobbisi və erməni maliyyəsinə bağlı şəxslərin olduğunu qeyd edib. Məsələn, Zatulin kimi və bu şəxslərin Putinin iradəsi əleyhinə getdiyinə işarə edib. Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 23 dekabr 2020-ci il tarixli sərəncamına uyğun olaraq, ölkədə karantin rejiminin sərtləşdirilməsi ilə qədər sahibkarlıq subyektlərinə yenidən maliyyə dəstəyi göstəriləcək. İqtisadiyyat Nazirliyindən verilən məlumata görə, sahibkarlara maliyyə dəstəyi iki istiqamət üzrə aparılacaq. Birinci istiqamət, pandemiyadan zərər çəkmiş sahələrdə çalışan muzlu işçilərin əmək haqqının müəyyən hissəsinin ödənilməsi nəzərdə tutur. 22 minə yaxın vergi ödəyicisini əhatə edəcək bu tədbir çərçivəsində pandemiyanın zərər çəkmiş sahələrdə çalışan 200 min nəfərdən çox muzlu işçinin əmək haqqlarının müəyyən hissəsi ödəniləcək. Bu məqsədlə sahibkarlara dövlət tərəfindən 52,5 milyon manat həcmində maliyyə dəstəyi göstərilməsi nəzərdə tutulur. Maliyyə dəstəyi əvvəlki proqramlar çərçivəsində vəsait almış və işçi sayında ciddi azalmalara yol verməmiş vergi ödəyicilərinə dekabrın 1-nə olan işçi sayı əsas götürülməklə aylıq əmək haqqı fondunun yarısı həcmində veriləcək. Eyni zamanda yeni qeydiyyatdan keçmiş müəssisələr də muzlu işçilər üçün dövlət dəstəyindən yararlana bilərlər. Belə ödəyicilər üçün müraciət forması əvvəl kimdir? Müraciət qaydası ilə aşağıdakı link vasitəsilə tanış olmaq olar. Həmin linki videomuzun aşağı hissəsinə əlavə edəcəyik. İkinci istiqamət pandemiyadan zərər çəkmiş sahələrdə fəaliyyət göstərən fərdi sahibkarlara maliyyə dəstəyidir. Bu tədbir pandemiyadan zərər çəkmiş sahələrdə sahibkarlıq fəaliyyəti ilə məşğul olan 90 minə yaxın fərdi sahibkara dövlət tərəfindən 30,5 milyon manat həcmində maliyyə dəstəyinin göstərilməsi nəzərdə tutur. Maliyyə dəstəyinin bu mərhələsi çərçivəsində birinci mərhələdə 1000 manata dək birdəfəli ödəniş almış fərdi sahibkarlara təkrarla vəsait ödəniləcək. Bu istiqamət üzrə vergi ödəyicilərinin yenidən müraciət etməsinə ehtiyac yoxdur. Maliyyə dəstəyi üzrə ödənişlər əvvəllər bu dəstəyi almış vergi ödəyiciləri üzrə həyata keçirilir. Sahibkarlara yenidən maliyyə dəstəyinin göstərilməsi barədə qərar yaranmış vəziyyətdə sahibkarlıq subyektlərinin zərərlərinin azaldılmasına, onların maliyyə vəziyyətinin yaxşılaşdırılmasına, iş yerlərinin qorunub saxlanmasına xidmət edir. İqtisadiyyat Nazirliyi tərəfindən pandemiyadan zərər çəkmiş sahələrdə əmək müqaviləsi əsasında çalışan muzlu işçilərin, eləcə də maliyyə dəstəyi alacaq fərdi sahibkarların siyasını
artıq Maliyyə Nazirliyinə təqdim edilib. Qısa müddət ərzində Maliyyə Nazirliyi dəstəyinin sahibkarların bank hesablarına köçülməsi təmin ediləcəkdir. Gələn il pensiyalar 9,3% artırılacaq. Qafqazinfo xəbər verir ki, bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev Dövlət Sosial Müdafiə Fondunun 2021-ci il büdcəsi haqqında qanun layihəsini təqdim edərkən deyib. O qeyd edib ki, orta aylıq pensiyaların məbləği 338 manata yüksələcək. Yaşa görə pensiyaların orta aylıq məbləğinin isə 370 manata satacağı gözlənilir. Həmçinin müavinətlərdə də xeyli artımlar planlaşdırılır. Qarşıdan gələn yeni ildə diqqətli olan bir çox ictimai məsələlərin həll edilməsi müzakirə mövzusudur. Bunlardan biri ailələrə veriləcək uşaq pulu ilə bağlıdır. Maraqlıdır. 2021-ci ildə ailələrə uşaq pulu veriləcəkmi? Bununla bağlı deputat Razi Nurullayev açıqlama verib. O bildirib ki, uşaq pulu cəmiyyəti düşündürən məsələdir. Mən insanların bu tələbini haqlı sayıram. Bu ilə dövlət büdcəsi qəbul edilib və parlamentə göndərilib. Burada uşaq pulu ilə bağlı müddəyə yoxdur. Yeni ildə uşaq pulunun verilməsi ilə bağlı məsələ gündəmdə deyil. Mart ayında yaxud digər aylarda yenidən dövlət büdcəsinə dəyişikliklərlə bağlı sənəd parlamentə təqdim edilə bilər. Bu zaman müzakirə olunub büdcəyə əlavə kimi söz gedən məsələ gündəmə çıxarıla bilər. Hələ ki bununla bağlı konkret məsələ yoxdur. Yəni hazırki qəbul etdiyimiz büdcədə uşaq pulu yoxdur. Sabah dövlət büdcəsinin üçüncü oxunuşudur. Sosial Müdafiə Naziri Sahil Babayev, Maliyyə Naziri Samir Şərifov bizim qaldırdığımız məsələ ilə bağlı öz fikirlərini bildirə bilərlər. Düşünürəm ki, sabah hökumət üzvləri uşaq pulu ilə bağlı vəziyyətin necə olması barədə fikirlərini deyəcəklər. Mənim düşüncəm ondan ibarətdir ki, torpağımızı kəsib balalar aldı. Həmin uşaqlar hər gün doğulur və sabah Azərbaycanın üzvlərini qara buludlar alanda onlar yenə də vətəni qorumağa gedəcəklər. Gələcəyin əskərlərinin anasından qiymətli xəzinəmiz yoxdur. Əgər biz maliyyəmizi bu xəzinəyə vermiriksə, onların sağlam böyüməsini istəmiriksə, daha nəyə verəcəyik? Bizim üçün lazım olan insan faktorudur. Azərbaycanda 2021-ci ildə ehtiyac meyarının məbləği artırılır. Fed.az xəbər verir ki, bu barədə məsələ Milli Məclisin bugün keçirilən iclasında müzakirə edilən Azərbaycan Respublikasında 2021-ci il üçün ehtiyac meyarının həddi haqqında qanunun layihəsində əksini tapıb. Növbəti ildən ölkədə ehtiyac meyarının həddinin orta hesabla 6,3% artımı və ya 160 manatdan 170 manata çatdırılması nəzərə tutulur. Bu qanun 2021-ci il yanvar ayının 1-dən qüvvəyə minir. Müzakirələrdən sonra qanun layihəsi səs verməyə qoyularaq ikinci oxunuşda qəbul edilib. Rusiya Müdafiə Nazirliyi Hadrut bölgəsində baş verən erməni təxribatı ilə bağlı açıqlama yayıb. Konkret nöqtəsi xəbər verir ki, Rusiya Müdafiə Nazirliyi tərəflər arasında atəşkəs rejiminin pozulması barədə məlumatları yoxladığını bəyan edib. Qeyd edək ki, tərəflər arasında atəşkəs rejimi deyilən bir anlayış yoxdur və pozulada bilməz. Çünki Azərbaycan ordusunun Qarabağda üzbəüz durduğu dırnaqarası tərəfi yoxdur və yaxud da 10 noyabr bəyanatına görə olmamalıdır. Belə ki, razılaşmaya əsasən, Erməni ordusu Azərbaycan ərazisini tərk etməli, onların yerləşdiyi ərazidə isə Rusiya sülh məramları olmalıdır. Ərazidən çıxmayan erməni silahlısı isə qanundan kənardır və terrorçudur. Bu qanundan kənar və terrorçu unsurlardan ibarət 6 nəfərlik dəstə isə dekabrın 27-sində saat 15:30 radələrində Azərbaycanın Xocavənd rayonunun Ağdam kəndi istiqamətində Azərbaycan ordusunun bölmələrinə hücum edib. Nəticədə bir hərbiçimiz şəhid olub, bir nəfər isə yaralanıb. Bunun ardınca ordumuzun xüsusi təyinatları antiterror əməliyyatına başlayıb və 6 erməni terrorçusu məhv edilib. Rusiya sülh məramları tərəflər arasında hansısa atəşkəsin pozulmasını yox, o terrorçuların Qarabağda necə qalmasını araşdırmalı və Azərbaycan tərəfinə hesabat verməlidir.